Əlil qalan aşbaz özünə qurğu icad elədi və sevdiyi işi ilə məşğul olmağa davam etdi. Peter Lammer Almaniyada bir restoranda aşbazdı. O, motosiklet qəzasına düşüb. Rehabilitasiyadan sonra həkimlər işdə ayaqlarını yormamaq üçün ona təqaüdə çıxmağı məsləhət görüb. Peter bu fikirlə razılaşmayıb. Dostları ilə birlikdə effektiv egzoskelet mobil oturacağını icad edib. Hazırda Peter öz sevimli işi ilə məşğul olur və yeni yaratdığı qurğu minlərlə əlilin əlçatmaz arzularını yerinə yetirəcək xilas edici qurğuya çevrilib. Təəssüflər olsun ki, ölkəmizdə də yol nəqliyyat hadisələri sırasında motosikl qəzaları çox böyük yer tutur. Xüsusən gənc və orta yaşlı kişilər yüksək sürətin və ya qaydalara riayət etməməyin qurbanı olur. Verilən statistikalara əsasən, hazırda Azərbaycanda qadınlar da nəqliyyat vasitəsi kimi motosikldən istifadə etməyə üstünlük verirlər.